Salam aziz dostlar, SGI Center'a hoş gəlmişsiniz. Aziz dostlar, belə bir qərara gəldim ki, artıq Cinema 4D-nin oturub tam olaraq serinə danışaraq böyük vaxtlar itiririk. Bunu yerənlərsə modelləyib, nələrsə modelləyib daha yaxşı öyrənə bilərik. Mənə elə gəlir, çünki içərikləri öyrətdikcə həqiqətən də çox böyük vaxt gedir. Məsələn, 40 dəqiqəlik bir video alınır, ona görə də istəmirəm nə olsun. Əziz dostlar, bu videoda biz sizlərlə standart olaraq bir qılınc hazırlayacaq. Mən burada bir nümunəsini hazırlamışam. Baxın əziz dostlar, belə bir high poly qılınc hazırlamışam əziz dostlar. Yəni bunu heç bir oyunda istifadə etmək olmaz, çünki bundakı polylər həqiqətən də tavan dərəcədədir. Çox, həddən artıq çoxdur. Yəni burada gördüyünüz bu orqanik modelləmələ, yəni orqanik naxışları əldə etmək üçün o qədər polydən istifadə etmişəm. Amma bunu irəliləyən videolarda, yəni high polyni bake etmək olur, onu da sizlərə göstərəcəm əziz dostlar. Biz indi öz qılıncımızı hazırlamağa başlayaq. Bu sadəcə bir nümunədir, biz bunu hazırlamağı öyrənməliyik. Bizə nə lazımdır əziz dostlar? Mən sizə bir daha göstərim, burada nələrdən istifadə etmişəm. Mən burada istifadə etmişəm Loftnoobs-dan, Subdivision Surface-dən, Symmetry-dən və yenə də Subdivision Surface-dən. Yəni burada bizim istifadə edəcəyimiz 3 alət var: Loftnoobs, Subdivision Surface və Symmetry. Symmetrilərimiz bu bölmədədir əziz dostlar. Bu bölmənin nə işə yaradığını bu videoda deyil də gələn videoda göstərməyə çalışacağam. Belə əziz dostlar, başlayaq. Bizim qılıncı yaratmaq üçün istifadə edəcəyimiz şey bir spline-dir, Foresight. Əlavə edirik. Foresight-ımızın ölçülərini tənzimlədikdən sonra bir loft nöqs əlavə edirik. Bunlar hamısı nöqslardır. Burada adları dəyişib ama keçən sinemalarda bunların hamısı nöqs gedir. Loft nöqs, extrude nöqs belə gedir. Yəni mənim ağlımda oradan qalıb da demək elədir. Yəni loft gedir əslində. Burada artıq R18-lər və R17-də mənbirin adları dəyişib bundan artıq. Belə bir loft əlavə edirik. Sonra foresight-ımızı loft nöqsün içərisinə əlavə edirik. Yəni ağzım loft nöqs öyrəşib deyək. Tamam. Loft əlavə etdik. Loftun içərisinə foresight-ımızı əlavə etdikdən sonra front, top, yəni üst görünümü keçirik. Control düyməsini sıxıb saxlayırıq və mouse-un birinci düyməsi ilə foresight-ımızı irəliyə doğru çəkərək kopyalayırıq. İstədiyimiz uzunluqda ola bilər. Yəni biz normal bir uzunluq seçdikdən sonra mouse-un birinci düyməsini buraxırıq. Baxın əziz dostlar. Yəni bir boyut əldə etdik. Deyərsiniz ki, bəs yaxşı, bu qılıncın uç hissəsi şüş olmalıdır. Onu necə düzəldə bilərik? Yəni, üç bucaq olmalıdır. Onu necə düzəldə bilərik? Əziz dostlar, onu etmək üçün nə edirik? Təzədən kontrol düyməsini vururuq. Bir dəfə də irəli aparırıq. Və T düyməsini vuraraq, əgər scale tool açırıq və içəriyə doğru, yəni heç bir yerə, buradan heç bir yerə vurmuruq. Sadəcə burada mouse-un birinci düyməsini sıxıb saxlayaraq içəriyə doğru yığırıq. Baxın əziz dostlar, gördüyünüz kimi. İndi isə bunu qabağa doğru çəkək. Tamamdır. Baxın əziz dostlar. Belə bir görünüm qazandı. Və biz bunun bu hissəsini biraz tənzimləyək. Daha sərt olsun. Yenə də əziz dostlar, baxın, bir şey göstərdim sizə. Bu hissə, yəni bu bizim orta hissədir, yəni qılıncın üçbucaq olan hissəsi, yəni şiş hissəsi ilə ayıran hissədir bura. Bu, burada gördüyümüz foresight-ın üzərinə vurub, kontrolu basıb, bir dənə yuxarı atırıq. Onu kopyalamış olduq. Və əziz dostlar, indi biraz da geriyə çəkək, geriyə və irəli olsun. Bura atdığımız biraz da kiçildək. Haradasa qəşəng bir şey alındı məncə. Yəni üzərində çox oynamayacağım əziz dostlar. Biz sizin artıq öz zövqünüzə qalıb, yəni istədiyiniz formaya sala bilərsiniz. Yəni bu sizin özünüzdən asılı əziz dostlar.
Belə qılıncın kəskinliyini düzəltmək lazımdır. Yəni belləntisinə də elə də kəskin görsənməyəz qızlar. Bu niyə belə edirsəniz? Display bölümündən quart shading deyək. Belə biz bunu quart shading aktiv edirik. Edge-ləri görsənir. Və loft nurse-u seçib buradan ayarlarından mesh subdivision U. Bunu biraz artırırıq. Baxaq. Bizi aktiv edək. Aha. Bu səfər daha qəşəng qalındı məncə. Bəli. Belə əziz dostlar, indi isə qılıncın bu hissəsini düzəldək. Bir kub əlavə edək. Boyut qazandıraq. Ölçü verək. Aha, əziz dostlar. Biraz kiçildək bunu. Gördüyünüz kimi. Belə, indi bayaq dediyim kimi, biz bunu yumuşaqlı orqanik forma gətirmək üçün bir subdivision surface alav edirik. Kubumuzu subdivision surface-in içinə alav edirik. Baxın əziz dostlar, gördüyünüz kimi. İndi əvvəlcə ona biraz... Məncə buna heç ehtiyacı yoxdur. C-ni bunu editable mesh etmək üçün C düyməsini vuraq. Editable mesh bölməsinə gəldi. Bütünlükdə modeli seçək. Ctrl-A düyməsi ilə bütünlükdə modelin bütün poligonlarını seçirik. Mouse-un ikinci düyməsinə vururuq. Extrude Inner seçirik. Və burada Previous Group. Baxın əziz dostlar. Heç bir şey olmayacaq. Yəni bu aktiv olduqda burada heç bir şey olası deyil. Nə edəyəz dostlar? Previous Group-un üzərindəki tıkı götürürük və azca. Baxın əziz dostlar, azca. Belə etdikdən sonra bir dəfə də təkrar edirik. Belə. Gördünüz. Bunun əslində, yəni, bu düzgünü alamamasında səbəb var. Səbəb nədir? Bunu aktivitdən çıxardaq. Və biz nə eləməliyik, əziz dostlar? Bir dəfə yuxarını etdikdən sonra biz edək ya. UL düyməsini vururuq. Birinci U düyməsini vurduqda belə bir bölmə açıldı bizim qarşımızda. Burada qısa yollardır və L düyməsini vurduqdan sonra belə bir seçmə şansı yaradır bizə. Extrude inner-ləri yenidən seçirik. Previous qrupun üzərinə tık vururuq və azca çəkirik. Bir dəfə də təkrarlayırıq. Çox gözəl. Və təzən UL deyirik, bu hissəni seçirik. Bir daha extrude inner və azca. Aha, bir dəfə də çox gözəl. Ehtiyacımız olan formu almışdır artıq. Təzədən kubu seçirik içərisini, bu hissəni və bir də altı. İçə doğru yığaq, bəs edər. Baxaq. Aha. Bu qədər bəs. Və, əziz dostlar, yenidən extrude inner deyirik. Azacaq belə, içərdən çörədik. Baxın, əziz dostlar. Hazır. Gördüyünüz kimi. Və bizə hal-hazırda lazımdır silahın tutacağı, yəni əl tutacaq olan yeri. Onu hazırlamaq üçün, əziz dostlar, bizə nə lazımdır? Bizə bir silindir lazımdır. Bir silindir alaq edirik. İrəliyə doğru çəkək. Rotation verək. 90 dərəcə. Aha. Gətirək bu hissəyə. Biraz böyüdür. Belə keçir. Əla. Və bunu buradan rotation segmentini 8 edirik. Və C düyməsini edirik. Edit bölməş edirik. Selection, rectangle selection seçirik. Point bölməsini gəlirik. Uzunluq veririk. Standart olaraq nə qədər istəsək də bilərsən, amma sizin fantaziyanıza qalıb. Belə əziz dostlar, seçdikdən sonra point bölməmizi buraya qədər qaldırdıqdan sonra loop path cut. Yəni biz line cut kimi bir şey etməzə, biz bunu seçirik, loop path cut-ı.
shift düyməsini vurduqda avtomatik olaraq modelin 50-50-yə olan hissəsini seçir, yəni tən ortasını seçir və shift düyməsini basılı saxlayaraq bir dəfə klik edirik. Bu özü burada seçdi, baxın əziz dostlar. Və shift düyməsindən əlimizə buraxırıq və burada gördüyümüz üstəgəl işarəsini itinə vuraraq biz oradakı edge-lərin sayını artıra bilərik. İşləm qurtardıqdan sonra, yəni işimizi qurtardıqdan sonra əziz dostlar, escape düyməsini vururuq və artıq bizim əlavə etdiyimiz poligonlar, edge-lər, pointlər deyək, yəni nə istəyirsinizsə artıq, onlar bura əlavə olundu. Biz indi nə edəcəyik? Rəstəngəsindəki şimdi yenidən seçirik. İçərdəki pointləri, baxın, unutma, içərdəki pointləri seçib, buxarıya doğru qaldırırıq. Baxın əziz dostlar, buxarıya doğru. Və Edge Selection seçib, UL deyirik və hamısını bir-bir seçirik. Shift düyməsini basılı saxlayaraq, əziz dostlar, bir-bir seçirik. Və Bevel Tool seçib və biraz da, yəni bu qədər bəs edər. Bunu etdikdən sonra əziz dostlar, bir dənə də Subdivision Surface əlavə edirik. Silindrimizi Subdivision Surface üçün əlavə edirik. Baxın əziz dostlar, gördüyünüz kimi belə bir organik form əldədir. Və yenə silindrimizi seçib, poligon bölməsinə gəlirik, UL deyirik, bu hissələri seçib. Burada biraz yoxlama işi görəcək əziz dostlar, nədir? Bir dəfə içəriyə doğru yığdıqda baxın, biraz istədiyimiz bir tip olmur. Baxın, əslində belə də yaxşıdır. Amma biz neynəmək istəyirik? Bunu biraz da Extrude Inner deyək. Azca, biraz çox deyil. Aha, və indi yığaq. Bəli, budur. Gördünüz ki, əziz dostlar. İndi isə qılıncın arxa hissəsini, yəni buranı hazırlayaq. Cylinder U UL biraz da çölə doğru açaq və Smooth Shift Extrude Inner seçdikdən sonra əziz dostlar, çölə doğru çəkdikdə bunu böyüməyi normal, yəni bucaq böyüdə bilərik və Smooth Shift seçirik. Bu Extrude ola bilər. Biz yəni Smooth Shift-dən istifadə edək. Bir dəfə vurduqdan sonra, çox çəkməyin, çünki yumru bir form alacaq. Bir dəfə çəkdikdən sonra, bir dəfə də vurun, klik edin və biraz böyüdür. Aha, bir dəfə də tamamdır. Baxın əziz dostlar, gördüyünüz kimi. Və indi nə edirik? UL deyirik, bunun içərisində olan bütün, yəni bu hissəni, bu rotate-i seçirik. Extrude Inner seçirik, Previous Group-un üzərindəki tıkı qaldırırıq və içəriyə doğru biraz yığırıq. Çox deyil, içəriyə doğru biraz. Yenə də Small Shift-i seçib, içə doğru. Belə əziz dostlar, gördüyünüz kimi. Və qılıncımızın bu hissəsinə bir bəzək vermişdi yaxın. Budur əziz dostlar. Onun eynisini burada verək. UL deyək. Extrude Inner seçək. Baxın. Yaddan çıxarsın əziz dostlar bunları. Çünki etdiyiniz modellərdə böyük səhvlər buraxa bilər və səhvlər artıq geri qaytarılmayacaq dərəcədə ola bilər. Çalışın o şeylərə biraz diqqət edin. Yəni başıma çox gəldiyinə görə sizlərə də məsləhət görmürəm əziz dostlar. Bunu içəriyə doğru veririk və təzədən bir dəfə də klik edib irəliyə doğru aparırıq. Baxın əziz dostlar, hazır. Qılıncımızın bu hissəni, yəni birləşən hissəsini düzəltmək üçün əziz dostlar, qılıncımızın bu hissəsini, yəni birləşən hissəsini düzəltmək üçün silindir seçirik. Subdivision Surface-i hərək söndürürük. Buraya bir poligon əlavə edirik, yəni poli əlavə edirik. Tam olaraq, bəli-bəli, bu hissəyə bir poli əlavə edirik, bu hissəyə tamamdır. Onu UL deyib, edge bölməsinə gəlib UL deyib, oranı seçirik və T düyməsi ilə biraz yığırıq. Buradan budur. Size bölməsində bunu 0 edib, Apple deyirik, qəbul edirik, tamam deyirik, OK deyirik, necə fikirləşirsə artıq, necə istəyirsə, o cür. Etdikdən sonra əziz dostlar, yenə də buraya qayıdıb, UL deyirik,
Və bir dəfə biraz qaldırdıqdan sonra yenidən və bir dəfə də tamam edəcəksiniz. Əgər desəniz ki, qılıncın uzunluğu biraz kiçik oldu, məsələn, bunda uzundur daha çox uzun desəm bunda, onu da düzəldə bilərsiniz, əziz dostlar. Buradan bu üçünü seçib, biraz irəliyə doğru qartırıq, belə. Bəzi dostlar, biz nə edə bilərik başqa? Məsələn, biraz bunu qabağa çəkək və bunun bir dənəsini daha əlavə edək və geriyə doğru aparaq. Biraz, məsələn, bura qədər gətirdikdən sonra bir dənə də əlavə edək. Biraz irəli aparaq, tamamdır. Bunların ikisinə isə ölçü verək. Baxın, əziz dostlar. Bu gördüyünüz ölçünü biraz da irəli aparaq. Belə. Biraz daha böyüdək. Biraz daha içəri aparaq. Tamamdır, əziz dostlar. Belə bir model əldə etmiş olduq. Əziz dostlar, belə bu günləri biz sizlərlə sadəcə bir qılınc modelləməyi öyrəndik və qılınc modelləyə cümlələrdən istifadə etdiyimizi gördük. Gələn dərsdə isə inşallah sizlərlə bir sadə bir ev modeli hazırlamağı öyrənəcək, orada nələrdən istifadə edəcək, onları da sizlərə göstərəcəm əziz dostlar. Videonu izlədiyinizə görə təşəkkür edirəm, yəni həqiqətən də dəyər verilmir, fikir verirəm, yəni videoya həqiqətən dəyər verilmir, amma yenə də mən həvəsdən düşmürəm, yenə də dərslər çəkməyə davam edəcəm. Çünki Azərbaycanda oyun sahəsində həqiqətən də bir artış görürəm artıq. Yəni, həqiqətən də bir artış görürəm. Mənim sizdən xahişim budur ki, buradan modelləmələri öyrənib. İrəliyən videolarımızda inşallah sizlərlə biz oyun motorlarında öyrənəcək, game engine-larda öyrənəcək və daha da maraqlanacaq və maraqlaşacaq dərslərimiz, əziz dostlar. Yəni, öyrənməyə davam edək, həvəsdən düşməyə, əziz dostlar. Unutmayın, heç kim birdən-birə nəyisə öyrənməyib, yavaş-yavaş. Belə əziz dostlar, mənə dəstək olmağı unutmayın, videonu bəyənməyi, kanala abunə olmağı və videonu paylaşmağı unutmayın əziz dostlar. Sağ olun, salamat qalın.